Hər vaxtınız xeyir. Bugün sizə 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq evimizin dəhlizindən. Evə girən giriş qapısıdır. Həyəti də göstərəcəm. Bütün metal hissələr istipoldan ibarətdir. Evə gedikdə sağ tərəfdə bax burada qonaq otağıdır. Evimiz cüt daşla tikilib, üstünə beton kəməri, tam təmir, kombi sistemləri çəkilib. Yerləşmə yeri Masazır qəsəbəsində Bravo marketin arxasında Cümə məscidinə yaxın ərazidir. Hündür quru yerdir, ətraf tam yaşayışdır. Evimizin birinci otağı, yataq otaqlarından bu da ki ikinci otaq. Burada hamamla ayaq yolusu, qaz, su, işıq problemsiz və bax belə bir geniş mətbəxidir. Qiymət 58 min manatdır. Çıxaq evin həyətinə, həyətini də sizə göstərim. Evimizin həyəti. Bir daha qeyd edirəm. Qiymət 58 min manatdır. Bax, bu da evimiz, damız şifer paketdir. Altı daş kürsü üzərində tikilib. Rahat maşın girir həyətinə. Bax, burada da ki belə bir zirzəmsidir. Kim alsa Allah xeyir versin.